müddət əvvəl ABŞ-a köçən keçmiş aparıcı Günel Hümbətova Meksikada istirahətdədir. Hazırda blogger kimi fəaliyyət göstərən Günel həyat yoldaşı Firuz Soliyev və qızı Josefin ilə istirahət edir. Hümbətova sosial şəbəkədə fotolar paylaşaraq səyahət etməyi sevdiyini qeyd edib. 30 yaşıma kimi mən 15 ölkədə və 30-a yaxın şəhərdə olmuşam. 40 yaşıma kimi 50 ölkəyə səyahət etməyi arzu edirəm.